Yaradan insanı gözdən salanda arxasız icrə mahal gülərmiş. Yorulub zərgədən dalda qalanda halsız ixtiyara cahal gülərmiş. Namərdlər düşməndir həmişə mərdə. Yaradan salmasın yaxşını dərdə, hərrac bazarında sərrafsız yerdə zər yonan zərgərə baqqal gülərmiş. Hələyin dərdinə tapılmaz çara, sağalmaz dünyada dil buran yara, bədbəxtlik üz verir düşəndə dara, alimin elminə naqqal gülərmiş. Sərraf xəcil olur zərtun dolanda, daşqı, fəxr eləməsən ucalanda, pələng bəndə düşüb şir qocalanda, pişik nərə çəkib çaqqal gülərmiş.